dedim ki, məndən önceki çıxış edən həmkarların hər şey gözəl danışırlar. Azərbaycanın inkişafı, tərəqqisi, günəşim dünya doğmasa. Ancaq Azərbaycanda olan bir problem var ki, xalq prezidentlə həmrəydi, həmkardır. Xalq prezidentin arxasındadır. Bir çox bəzi məmurlara görə hakimiyyətlə əlbir deyil, vəhdət deyil. Bugünlərim xalqın yanında məmur adı çəkəndə qıcıq yaranır. Çünki məmurlarla görüşə bilmirlər, qapıları bağlıdır, ərizələrinə cavab gəlmir. Ancaq prezidenti sevirlər, ona görə də bir çox şeylərə dözürlər. Bax bu, dedim ki, bu nöqsanı deməyək ki, cənab prezident də haqlı yerdədir. Yəni, bir çox məmurla haq necə yapa bilər ki, bir yerdə olsa? Günlərim biz İşindən olmayan. Gündə 10, 20, 50 nəfərlə söhbət edib bu dövlətə sevgi yaradır. Ancaq məmur isə gündə 50 dənə müraciət edənə atqaz edir və yaxud da bəzi hallarda rüşvət istəyir, söndərir. Yəni, dünyanın hər bir yerində dövlətin idarə olunmasında bir hökumət təşkilatlarının böyük rolu var. Hətta dövlət strukturunda işləyən adamlar ki, var. Onlar pensiyadan sonra qeyri-dövlətdə çalışırlar, ölənə qədər. Çalışırlar. Çalışırlar bu günləri. Məsələn, bu gün baxıram, elə şeylər var ki, baxırsan ki, azıq cəmaat, prezidenti o qədər sevir ki, nə nəsələrdə, nə qədər bizə qarşı haqsızlıq da olsalar, prezidenti sevəcəklər, bu hər şeylə həddəyəcəklər. Ancaq, elə insanda yerə vicdan olsun. Prezidenti bizə alternativ görmürə baxır. Yoxdur. Görmür, valla gördü. Yoxdur. Onun ki, Abdullah adam. Kimi seçer? Diplomat. Kimi seçer kimi? Yok. Yok. Bu posta layık olan adam yoktu. Birinci posta. Halkın içinde İlham Əliyevdən ikinci bir beyin yoktu. Yok. Yani her şeyde onun üzerinde var. Böyle. Ailede gece gündüz. Ben parlamentte dedim, bu adam nazirlerin de işini görür. Milli Meclis'in de işini görür. Tamam sen söyle. Ne kadar insanda enerji olan. Gördüğünüz günlerinde Ferhan bu vici, büdcədən maliyyələşən nazirlik komitələr dair xal əməliyyatları edirlər. Çirkli pulların da əminsiyyəsi gözlənir. Bunlar qayıdacaq respublikaya, milyardlarla. Bəli, bəli. Missisi qoyulacaq. Bəsləməz. Onu gedirik. Referendumdan sonra amnistiya edəcək. Kimin pulları gizlisi harici gətirə bilər. Gətirə bilər. Halaldır. Haram yoluna qazanır. Halalla baxışlı yiyin. Mənim müraciətim oldu. Baxışlı yiyin. Bir bundan qabaq müraciətlə malçı cənab prezident. İctimai əsaslarla biz artıq belə qənaətə gəlir ki, sizə müraciət edək ki, bəlkə hətta oğurluq yolundan qazanılmış bu pulların halallaşdırılması üçün bir sərəncam imzalayasınız. Bircə terror və narkotik istismar olmaqla, o bir illə hamısı amnistiyadır. Kapitala amnistiyadır. Bilirsən, Dubai'da, Dubai'nin neçə yerçəkəsində Azərbaycanın pulu var. Üç aydan bir adam göndərirlər, açırlar, açarına yerində de yerində deyil. Kusok-kusok brilliantlar. Dubai'da. Pantı saklama olmur axı. Amerika haber verir. Dolar ameliyatı olanda spider var, su sistem. Axı bütün dolarlar çiriz Amerikanın Mərkəzi Bankından geçir. Kompüterda. Ona göre haber verir ki, məsələn 1 milyar dolar Azərbaycanda Rasim adlı bir insanda oturdu. Ama onun en yaxşı üsulu nedir? Yakeykalar var. Seyfler, Dubai'da. Kodlar var, açanlar. Orada gizlenir. Bu izlerlerci ayda 200 muafimleri saklıyor. Ben yok. Sizin kim? Yok ben bir şey diyorum. Sen yer de ver. Diyorum ki o parama vurdu. Bilsek o yarpanı yer. Şimdi ölecek yer. Yer. Yemez. Yok hiç bak. Bizi terbiyesi olmaz. Bizim o kadar yok. İndi Ərəbin də beyni sevindi, götürürsün. Hər şey olabilir. Ərəb bağırmaqsa Ərəb üşü da olabilir. Ərəb üşü da olabilir. Çevirdi. Çevirdi, apardı da götürür. Ya da ki bir Suriye yarattılar orada da. Haa, yarattı da bilərlər. İrazda deyilərlər. Ben bir de dedim, bizim iclaslar, siz beynəlxalq hüquq işlərini, yalan söylədi. Onlar hamısı bizim sadə xalq üçündür. Mən demişəm ki, ümumiyyətlə, hüquqi normalar, beynəlxalq hüquq normaları böyük güclü dövlətlər üçün bir məşğuliyyətdir. Kiçik dövlətlər üçün də məcburiyyətdir. Nə danışsınız? Amerika qalmanında Azərbaycan neyə deyirlər? Tutub qurağımızdan alıb atır onu. Nə ki Azərbaycan, nə o birlər? Mən məsələn özümüzdən dedim. Allah cənab prezident canını sağlasın ki, bu vəziyyətdən çıxış yollarını tapmaq. Mən onu korotayda dedim, siz dövlətlərin böyük və kiqnası olmayaraq heç kəsin qabağında çəkilmirsiniz.
Hiç kimseden korkmuyorsun. Çünkü biz seninle fark edin. Biz sizinle fark edin. Radyo etti. Merdivenleri İranlarla görüşürüm. Bir meydana mehbat merkezinin yanında. İranlı bana deyir ki, bu nişan nedir? Deyirəm ki, bu nişan bizim milli lideri. İmamımızın şəkilidir. Deyir ki, baba, deyirəm, bak bu tərəfdən baxırsan, Atatürkdür. Bu bir tərəfdən baxırsan, Heydər Əliyevdir. Düz baxanda Şah İsmail Xətaidir. Deyir ki, baba, ola bilməz. Əmən, sən niyə Məmməd Əmin sanırsan? Deyirəm ki, bilirsən necədir? Məmməd Əmin bizim liderimizdir, millətin qəhrəmanıdır. Ancaq Məmməd Əmin 23 ay yaşatdı, dahi Heydər Əliyev isə o fundamentin dağılmış xarabalığı təzələrindən parçalanmış Azərbaycanı qurdu, yaratdı, oldu imam. İmam nədir? İmam qardaş qırğınının qarşısını alan, imam xalqı gözəl gələcəyə aparan. Bu da bir düz deyirsən, deyirəm ki, yaxşı, sənə bir söz deyirəm də, axı mən hiss edirəm ki, yaxın günlərdə deyəsən İranın çərşabı Türkiyə keçəcək ya, 200 il qala gedirsiniz. Baba düz deyirsən, baba düz deyirsən. Yəni, dünyanın inkişafından geri vətən olmaz. Azərbaycan vətəndaşı prezidentin yanındadırsa, Azərbaycan xalqının mənafeyini, şəxsi mənafeyindən üstün tutursa, bu ölkənin suyu, havası ona halal olsun. Əksinədirsə, haram olsun. Mən də daxil olmalıyım. Mən də o üçün daxil olmalıyım. Mənim sizdən başqa, prezidentdən başqa, Azərbaycanın əminəmanından başqa bu bərəkət haqqı. Heç neyim yoxdur belə gözəl dostlarım. Bizim. Mən heç neyim yoxdur. Mən bununla ancaq aç almıram. Əslində qürür duyuram. Qürür duyuram ki, məni hamı tərifləyir. Məni bütün Azərbaycan sevir. Bəzən dostlarıma deyirəm ki, əşi, mən sizinlə belə danışmaq baxmayın, mənim qapımda saatlarla qabrə girməyə, insanlar aşağıda polisi yanındadır. Ki, ucud deputatı yanına gedir. Özə çalışmaq belə deyir, ucud deputatı yanına deyir. Bu, ictimai nəzarətlə bağlı şişəlmədə gedir. Bu, yaranında yadınızdadır, doktor. Mən bilirəm ki, siz necə yaranmışsınız, hansı kətinliklərlə yaranmışsınız. Amma cənab prezident həmişə deyirdi ki, mən bu fərmanları, bu qərarları verirəm. Amma xalq bunu nəzarət edir. Mən çünki verirəm və gedirəm, xarica, ora, bura. Mən istəyirəm ki, xalq özü, hər bir xalq bir nəzarətçi olsun. Amma mən sizlərə o kommunist dövründə olan xalq nəzarətçisi olmağı arzulamıram. Yox. Müasir, düşüncəli, mən bayaq dedim də, Azərbaycanın qanı və canı qədər sevən, Azərbaycanın ictimai quruluşunu, bu formasiyanı, bu yeniliyi, bu bazar iqtisadiyyatını sevən insanların, dövlətin fərmanlarının, qanunlarının yerinə yetirilməsinə, ictimai nəzarəti olan, ictimai gözü olan insanlara Allah Taala təfər versin, ağıl versin, ruh versin, humanistlik versin, ədalət versin. Bunlar olan yerdə çörək də olacaq, bərəkət də olacaq. Onlar onun yerdə, amma cibimizi açıb onun şeyləyirsə bu ictimai nəzarətdə, elə o eyni şey, gerisi toplanların yerləşən canı dəyişmək. 1 oktyabrda sizi birliyimiz üzvəyimizə gözləyəcəyik. Qismət orada olacaq, lazım olacaq. Kaş ki, hamısı kimi xoş oldu, görüşdü. Bunlar siz tanıyırdılar. Bir şəkil çəkin. Elə mən dərsin. Yeah.
bunu da bilir. Sos yakışı olmaktan yakışı değil. Hoş geldiniz. Size güzel sıraklar. Güzel sıraklar. Ve ben ele gelmişim. Sizin bugün bu muhteşem kudretli Azerbaycan'da öz yiğidiniz gibi, öz vatanınız gibi, öz vatan, vatan devlet gibi burada güzel istirahatiniz için Azerbaycan'da bu yaratılmış şahaneti, bu kurulmuş muhteşemliği, bu güzelliği bilesiniz ki halkımızın milli lideri, bunun Dinler Aliyev'in düşünceleri İdeyası ve bugün onun bayrağı davranışı Mühterem Cenab-ı Rezir İmam Aliyev'in zekası sayesindedir. Ve bu yakınlarda da bir türlü geçirilecek. Elbette biz iyi millettik, kardeş ülkeyiz ve her birimiz Azerbaycan'da bulunduğumuz ruhlara, ruhlara bile bir ülkenin geldiğini bilmeyi, bile bir demokratik, dünyavi, multikultural, medeni bir devletin kendini bilmeyi ve özümüzün hayatta üstleştiğiniz, her nasıl koşacağını, sizin yüreğinizin istemediği bir havlarla rastlaştığınız sağlarının burada olmaması için, karşısına alması için elinize devam edin. Çok sağ olun, teşekkür ederim. Çok teşekkür ederim. Çok sağ olun. Değerli sizlerle.